Azərbaycan prezidenti və Ermənistanın baş naziri ilə müzakirələrin ardındanca Bakıda saxlanılan 10 nəfər erməninin azad edilməsini səmiyyətlə alqışlayırıq. Bu barədə Avropa İştirakçılar Şurasının prezidenti Şarl Mişel Twitter hesabında paylaşım edib. Paylaşımda deyilir: "Əsirlərin azad olunması Brüsseldə müzakirə edildiyi kimi, etimadı gücləndirmək üçün qarşılıqlı iradəni nümayiş etdirən mühüm humanitar jestdir. Avrop İttifaqı saxlanılanların İrəvana transferini həyata keçirib.